ağırlayır. İşlərində yəni daha çox psixoloji, psixoloji biraz mistik elementlər görürsünüz. Rənglərlə bağlı da danışmaq istəyirəm. Bütün məsələlər, tam məsələlər. Burada normal 4 rəngli istifadə olunur. Yaşıl, qara, qırmızı və boz. Mən qısa olaraq izah edə bilərəm ki, bu yaşıl yəni... Çox maraqlıdır, çünki bizim tonlardır, yəni hansı, niyə yaşıl, niyə yaşıl rəssam siz adlandırır? Ətrafı inanmadır. Əslində, belə deyim, çox qısa danışım yəni. Yaşıl, yəni qaranlıqda bir pistol təsəvvür edir ki, qaranlıqda yaşıl toxumun bitməsi, o prinsip əsas ona bunu işləmişim. Yəni, qaranlıq, yaşıl, yaşıl toxumun gözələm, yaşıl, məsələn, başlanğız, diriliş, qoyanış bir sinolu, qara torpaq, qırmızı günəş və boz vakum, yəni kainat. O prinsip əsasını bu 4 rəngdən istifadə etmişəm. Əslində, bunun nə qədər davam etdiyini, hələ qədər davam etdiyini deyə bilmək, bəlkə bilmiyorum və bu zələyən, bu yolum ya da onu edə bilər. Əslində, bu da əmin deyiləm, amma hələ ki, bu hal havadayam. Ekspresionizm yerli biləsəm, yəni sıvıdın məsələni istifadə, yəni özüm biraz çox pozitiv insanım, çox həyazanlı insanım, çox agresiv dinləzim, yəni biraz sıxdım bir adam olduğuna görə bu mənzə bir əsərlərimə yansıyır. Bunu düşündüm ki, belə qəlbiyyət, bundan sizə bir iki bu yolla məşğul olam, bu istiqamətlə məşğul olam və düşündüm, çox sağ olsun, qədəşiklərə, Nozia xanım və Haridan bəy, yəni mənə bu işdə kömək etdilər və mən bir səyi təşkil etmək qərarı aldıq və sizin seyirə buraq. Çox gözəl, çox gözəl sərgidir, yəni sizin digər əsərlərinizlə də danışam, yəni görmüşəm sizin ondan əvvəlki üslubunuzu. Amma deyim, bu tamamilə başqa, tamamilə fərqli, tamamilə yeni bir üslubda çalışırsınız. Çox gözəldir. Nozia xanım, buyurun, siz bir qura düşünün. Mən bir şey qoruq. Как вы видите, я думаю, что это не так распространено использование зеленого цвета в объяснении и интерпретации чувств человека и трагедии. Как вы видите по названиям, по самим картинам, он больше играет с сознанием и подсознанием нашего родника. И выбрал для себя свою философию цветов, чему мы очень рады и представляем возможность вам посмотреть на это все. И в целом, что я могу сказать, это башлангыч, мы выбрали название не случайно, это первая выставка, персональная выставка нашего художника, и поэтому это скорее творческий вечер, нежели представление какой-то концепции, как могло бы показаться, и мы рады знакомить с вами нашего героя. Спасибо большое. Спасибо большое. И да, спасибо. Xeyr, Həcəm müəllim. Bugün Murad Əkbərlinin fərdi sərgisidir. Bəli. Siz təşkilatçılardan birisiniz. Bəli. Sərgi haqqında, sənətkar haqqında, sənətkarın yaradıcılığı haqqında nə deyə bilərsiniz? Axşamınız xeyir. Bugünləri Murad Əkbərlinin yəni ilk personal yəni fərdi sərgisidir. Sərgidə bir neçə yeni işləri, yəni yeni üslubu, sırf gördüyünüz kimi yaşıl, qırmızı və boz tonlarla işlər təqdim olunmuşdu. Sərgi Gənclər Şəbəkəsinin təşkilatçılığı ilə Mədəniyyət və Turizm Nazirliyinin və Art Konsulun dəstəyi ilə keçirilir. Həsən müəllim, bəli. Mən bir neçə dəfə sizin iştirakınızla deməli, video çəkmişəm. Hər dəfə deyirsiniz ki,
Mədəniyyət və Turizm Nazirliyinin təşkilatçılığı ilə. Bu təşkilatçılıq onlar tərəfdən nədən ibarət? Dəstəyin nəticəsində, yəni artıq yəni dövlət səviyyəsində keçən sərgi sayılır. Çünki biz artıq neçə ildir ki, Art Konsul və Gənclər Şəbəkəsi Gənc Mədəniyyət və Turizm Nazirliyinin yəni dəstəyi nəticəsində hazırlayırıq bu sərgiləri. Eyb yox, çox dərinə getməyək. Yəqin ki, Murad Əkbərli haqqında geniş danışmaq istəyirsiniz. Bəli, Murad Əkbərli akademiya bitirib, hal-hazırda fərdi yəni yaradıcılıqla məşğuldur. Və işləri sırf impressionizma daha çox meyillidir. İşlərində bəzən depressivdir, biraz psixolojidir, yəni müxtəlif üslublardan istifadə edərək. Özü ilə danışdığım vaxtı mənə dedi ilk olub ki, yəni mən xüsusi bir yəni üslub seçmirəm əslində. Sırf oturur yəni içindən gələn hissləri, yəni hostu köçürdüm ilə ifadə edir özünü. Bu gün neçə əsəri sərgilənir? Bu gün rəssamın bir 20-dən artıq işləri sərgilənir. Müxtəlif içində məişət mövzusu da var, yəni depressiv işlər də var, bir qədər psixoloji işlər də var. Amma yəni sırf bu işləri bir yerdə cəmləşdirməyimizin səbəbi əsas olaraq yəni bu yeni üslubunun, bu yaşıl tonlarının yeni yəni istifadə elədiyi bu üslubu bir arada toplamaq oldu. Yəni digər işləri ilə də tanış olmuşuq söhbət zamanı, yəni göstərib digər işlərini də. Yəni hal-hazırda yəni bu periodda çalışmağı, yəni bu tonlardan istifadə etməyi daha çox üstünlük verir. Gəlsin. Həsən müəllim, şəxsən sizin yaxın planlarınız nədən ibarətdir? Nə hazırlayırsınız? Biz Gənclər Şəbəkəsi olaraq, yəni gələcəkdə planlarımız, yəni gəncləri, istedadlı şəxsləri bir araya yığmaqla bu tip fərdi sərgilər, plenerlər, digər qrup sərgiləri keçirməyi planlaşdırırıq. Yəni biz açırıq hər bir istedadlı gənclər üçün, yəni yerimiz var, hər zaman yəni hansı mövzuda işləməyə hazırıq. Hansı mövzunu planlaşdırırsınız? Mövzu olaraq, yəni mövzular müxtəlifdir. Olur, misal üçün bayramlarda xüsusi yəni bir belə bir kanonlar yoxdur əslində. Müxtəlif mövzularda çalışırıq. Yəni istər tematik sərgilər olsun, istər yəni müasir hansısa rəssamların fərqi yoxdur yəni. Çox sağ olun Ətəm müəllim. Добрый вечер, Нурзия ханым. Сегодня персональная выставка Мурада Акперова. Вы куратор выставки. Что вы можете рассказать о выставке, о художнике и о его произведениях? Добрый вечер. Что мы можем сказать об этом? Конечно, интересный молодой художник, который привлек наше внимание, и его работа, его концепция подходила под образ и стиль нашей галереи. Как вы видите, мы часто работаем в таком интересном формате. Мы выбираем сюда отдельные выставки. И использование его зеленого цвета, как говорил сам художник, это зерно жизни во тьме. Он часто играет и обыгрывает в своих картинах тему страданий, жизненной трагедии людей, играет с эмоциями, также раскрывает подсознание людей, разыгрывает драму на холстах с помощью черного, зеленого, красного, серого цветов. Как вы видите, на холстах нету обилия колорита. Также для нас это, конечно, интересная выставка. Мы рады ее представить вам и приглашаем вас познакомиться с этой выставкой. Сможете рассказать о конкретных работах? Мы подойдем к ним. Хорошо. Моя любимая работа среди его серии. Давайте лучше подойдем к этой работе. Хорошо.
Нурзия Ханым, вы эту работу имели в виду? Да, я имела в виду именно эту работу. Она мне нравится больше всего среди всей представленной экспозиции, называется она «Косой». Не знаю, для меня эта работа интересна своими эмоциями. И мы видим ущербного мальчика, который калека зрительно, и вы видите его такую несуразную, даже уродливую, возможно, улыбку, этот кусок работы в руках. Но даже через это уродство, через эту ущербность, мы видим какую-то эмоцию счастья, возможно, добытого куска, вот этого арбуза сладости. И этот цвет, не знаю, для меня эта работа, она индивидуальна среди всех остальных, наверное, потому что для меня вот эта трагедия ущербности людей, их какая-то физическая недостаточность, она для меня всегда была интересна. Выражает ли эта ущербность и вот эта физическая недостаточность какую-то душевную недостаточность? Для меня это всегда был вопрос. Axşamınız xeyir, Murad bəy. Hələ vaxtınız xeyir. Bugün sizin fərdi sərginiz keçirilir. Bəli. Özünüz haqqınızda bir balaca danışsaydınız, tamaşaçılar razı qalardı. Özüm haqqında Murad Nizamoğlu Əkbərli, 1984 doğumlu, Lənkəran kəndində doğulmuşam. Uşaqlıqdan rəssamlığa böyük həvəs var. Hərbi xidmətdən qayıtdıqdan sonra akademiya daxil oldum və sonra məzun oldum 2016 ildə. O zamanlar belə yazıqla məşğul oluram. Tam yazıqla dönəmim 2015-ci ildən başladı. Artıq 2 il böyük zəhmətdən sonra bu sərgi əsərə gəldi. Sevimli işləriniz hansıdır? Əslində... Heç olmasa bir ikisini? Bir ikisini, məsələn, arxadakı bu fon qatlı odur. Sevimli işlərindən biridir. Sonra, məsələn, o bir tərəfdə var bir dənə. Canıb bir varisi, cadukar. Mistik mövzuları çox sevdiyimə görə bu tip mövzuları, bu tip stili, bu tip yani baxışı çox sevirəm, yani mistika, qorxu, ekstrem, ekspresionizmə meyilli rəsim olduğuna görə məni bu mövzuda hər zaman çəkir. Bu sərgini neçə vaxtdır hazırlayırsınız? Bu sərgini əslində 2 aydan çoxdur mənə təklif olunmuşdu. Bəzi xırda problemlər, problem deməzdim, yəni düşüncələr yəni olsun, olmasın. Mənə hər bir qərara gəldi, mən də razılaşdım təbii ki, bu qalereyanın sahibi ilə. Bu orta mərkəzə gəldi, mən də hədirim və bu yani və sonuncuda bu sərgə reallaşdı. Xaricə çıxışınız varsa? Xaricə çıxışım niyyətim bundan sonra bu iş sərgimdir və bundan sonra niyyətim xaricə çıxışdır. Allahın izni təbii ki bu hər halda hər olacaq və buna doğru gedirik. Xarici mütəxəssislər maraqlanan olubmu? Əlbəttə olub. Hətta mənim bir iki rəsmim də belə çox dəyərdiyim böyük bir şəxslərdir. Sadə insanlar mənim rəsmlərim hansısa bir xarici, Türkiyədə rəsmim var, Almaniyada rəsmim var. Məsələn, hansısa bir insanları Alman vətəndaşı rəsmini alıb aparıb. Yəni, belə şeylər olub. Yaxın planlarımız nədir? Yaxın planlarım bu işdə böyük uğur qazanmaq və bu tərzimi, bu yolumu, bu stilimi, bu baxışımı Azərbaycanın hər bir bucağına və bütün dünyaya tanıtdırmaq, göstərmək, bilmək və belə bir rəssamın Azərbaycan Respublikasında, Azərbaycanda olduğunu göstərmək. Sizə uğurlar. Çox sağ olun, sizə minnətdaram. Mən bu müsahibə üçün və sənətə və böyük diqqətiniz və sərgiyə təşrif buyurduğunuz üçün sağ olun, minnətdaram. Sağ olun. Sağ olun. Axşamınız xeyir, Asif müəllim. Bugün Murad bəyin sərgisində iştirak edir. Siz iştirak edirsiniz mənimlə. Murad bəy haqqında nə danışa bilərsiniz? Murad haqqında ilk öncə onun deyim ki, çox intellektual idi. Həm rəsm baxımından, həm dünya görüşü baxımından, həm dünya savad baxımından. Yəni, çox intellektual idi. Onun yəni, əsərləri tamamı qeyri-adi bir şeydir. Onunla izah edəyəm ki, Green Art-dır. Yəni, Green Art, belə deyir, yəni, Azərbaycanın çox yəni, inkişaf olmuş bir şeydir. Yəni, yeni bir şeydir. Onun əsərləri tamamı, belə deyir, mistik baxımındandır. Yəni, rənglərin çalarları olsun, yaxud əsərləri olsun, yaxud onun əsərləri olsun, tamam başqa, yəni tamam yeni bir stildir. Bu yeni bir stildir və onun işlərini uğurlar arzulayıram. Onun işlərim inşallah daha da uğurlu olacaq, bir çox sərgilərdə də nümayiş olunacaq. Bu ilkdir də, yəni naça başlanacaq. Yəni inşallah uğurlara davam edəcək. Uğurlar arzulayıram, mənim yaxın dostlarımdan biridir. Yaşasın, var olsun. Şəxsən sizin nə köməyiniz deyil?
Şəxsən o çox mənim dərdi ki, onun həmişə ümumiyyətlə yanımda, həmişə olmuşam, dəstək olmuşam, yaxın dostumdur. Şəxsən köməyə o baxımdan deyə bilərəm ki, yanımda olmağım. Yanımda olmağım ona olan ən böyük səbəbdir. O mənim burada olmamı çox istəyirdi və mən də yəni işimi artıq, gücümü artıq bura gəlmişəm. Çox sağ olun, Asif müəllim. Buyurun, şad olun. Axşamınız xeyir, Şirin qız xanım. Bugün biz hamımız Murad bəyin sərgisində iştirak edirik. Murad müəllimi çoxdan tanıyırsınız? Bəli, çoxdan, 2 ildən çox. Onun haqqında, onun yaradıcılığı haqqında nə deyə bilirsiniz? Deyə bilərəm ki, çox istedadlı insandır. Və bu gün onun sərgisidir, çox sevinirəm buna. Buna böyük uğurlar arzulayıram. Ümid edirəm ki, həyatda istədiyi yeri tapa biləcək. Çünki buna layiqdir və sərgisindən, çəkdiyi rəsimlərdən də bunu görmək olur. Uğurlar arzulayıram sadəcə olaraq və onu daha böyük zirvələrdə görmək istəyirəm. Çox sağ olun. Füzuli bəy, siz nəyə deyə bilərsiniz? Mən də Murad bəyi çoxdan tanıyıram, hadisə bir ilə yaxındır. Tanıdığıma çox şad olduğum insanlardandır. Həqiqətən də çox güclü yaradıcılığı var. İmprovizasiya nəşi bu insanda çox güclüdür və o İmprovizasiya nəşi bu incəsənətə də rəssamlığa da vermişdir. Green Art incəsənətinin Azərbaycanda təmsilçilərindəndir. Bildiyiniz üçün Azərbaycanda bu çox aşağıdır. Yəni heç kim demək olar ki, bacarmır və Muradın bu bacarıqlarının olmasını təqdirə layiq hesab edirəm. İnşallah bundan da güclü nailiyyətlər əldə edər və bundan da daha yaxşı sərgilərdə iştirak edər və onun sərgiləri dünya miqyasında maşınlar və biz də baxıb fəxr edərək ki, bizim dostumuz yəni, adı yüksələn əsasdır. Çox sağ olun, Füzuli bəy. Tural bəy, növbə sizindir. Üçün də axşamınız xeyir. Demək istəyirəm ki, Murad Əkbərin bir ildən artıq tanıyıram, bir ildən artıq tanıyıram. Onu demək istəyirəm ki, Azərbaycanda inkişaf edən potensial olan rəssamlardan biridir. Hər bir rəssamın özünün dəstək xətti olduğu kimi. Murad bəyinin də özü dəstək xətti Green Art üzərində qurulub. Həqiqətən də rəsm əsərlərində olan ahənglik tamam bir başqadır. Özünün tamam bir başqa özünü cəzb edir və həqiqətən burada iştirak edəməmlə fəxr edirəm. Buradakı qonaqların hər birinə Muradın adından yaxşı gəlirlər, bu cür rəssamların inkişafında, tanıtılmasında, rəsim əsərinin iştirak edilməsində, rəsim sərgisinin iştirak edilməsində həqiqətən böyük bir uğurdur məncə. Bunlar qazanır, bunlar daha çox, bundan da daha böyük uğurlara qazansın. Rəsim əsərlər dünya miqyasında, dünyada, hətta tanınmış Louvre Müzeyində bir əsərlər olur, inşallah orada qalsın və biz də fəxr edirik dostlarımızla, çox sağ olun, minnətdarım. Tural bəy, bizim jurnal Tanış Olaq adlanır. Odur ki, özünüz haqqında bir balıcı danışın. Mən Orucov Tural, Azərbaycan Kompetensiya Üniversitesindən Management Fakültəsi üzrə sonuncu kurslar üzrə təhsil alıram. Rəsmə və sənətə marağım Murad müəllim vasitəsilə həqiqətən o mənə daha çox vaxtına maraqlandı və həqiqətən ona dərin minnətdarlığını bildirirəm. Yaxşı Muradla dostumdur və borcumdur ki, borcum gəlib buraya yerinə yetirdim. Çox sağ olun. Çox sağ olun Tural bəy. Sağ olun. My friend was
Bu da mı? Nasıl geldi? Ben o mimarisi yapmıyorum.